Bugün bütün Azərbaycan ərazisində vətənin ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş şəhidlərimizin ölməz xatirəsi bir dəqiqəli sükutla yad ediləcək. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, Bakı vaxtı ilə saat 12:00-da bütün ölkə ərazisində nəqliyyat vasitələrinin və piyadaların hərəkəti dayandırılacaq. Bundan əlavə Bakıda və digər qəsəbə və rayonlarda, eləcə də kəndlərdə ucaldılan dövlət bayraqları bir dəqiqəli yendiriləcək. Allah bütün şəhidlərimizə rəhmət eləsin.